Xəbər verdiyimiz kimi Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimlinin mühafizəçisi Ruslan Əmirli bugün səhər saxlandığı Yasamal rayon 29-cu polis bölməsindən Yasamal rayon məhkəməsinə gətirilib. Məhkəmə Ruslan Əmirliyə hökm oxuyub. Məhkəmənin qərarı ilə Ruslan Əmirli İnzibati Xətalar Məcəlləsinin 535.1 və 510-cu maddəsi ilə təqsirli bilinərək 30 sutka inzibati həbsə məhkum edilib. Deməli, bugün bildiyiniz kimi AXC fəalı Ruslan Əmirlinin barəsində inzibati məhkəmə prosesi keçirilirdi Yasamal rayon məhkəməsində. Biz saatlardır məhkəmə zalı ərazisində buraxılmadı. Polisin qanuni tələblərini zidd olaraq bizə zor tətbiq etdi. Xanım jurnalistlərə, bizim partiya fəallar, Ruslan dostlarına əraziyə buraxılmaması üçün hər cür şiddəti göstərdilər demək olar ki. Və nəticə etibarilə biz yaxın ərazidə əyləşməyə imkan tapdıq və məhkəmə nəticələrini gözlədik. Ruslan Əmirli, deməli, 510-cu və 535.1-ci maddələrinə, xırda xüquqanlıq və polisin qanuni tələblərinə görə məhəl qoymamanın maddəsi ilə həbs olundu. Vəkilin adı Cavad Cavadov və Hüseynov hakim kim idi? Hüseyn Səfərovun hakimliyi ilə bu qərarı verildi qanunçı olaraq və Ruslan Əmirli bir ay müddətində inzibati həbs cəzası aldı. Deməli, Ruslan bəy bilirsiniz ki, onun saxlanılma və tutulma anı yayıldı. Onun 7-8 nəfər mülki geyimli şəxslər qaçırılmışdı. Onkoloji xəstəxananın qarşısından. Ruslan bəy, deməli, bacısı demək olar ki, ağır xəstədə ölüm ayağındadır. O, biz gözlüyürdük heç olmasa Ruslan inzibati bir cərmə ilə də azad olunurlar və bacısının bu ağır vəziyyətinin onun yanında olur. Amma göründü ki, hökumət bu dəfə də amansız və insafsız, vicdansız davrandı. Ruslanı qeyri qanuni olaraq həbs edədilər. Və burada bir diqqət çəkən bir məqamın ondan ibarət oldu ki, Ruslan Əmirlinin bir neçə saat oğurlanmaz şəraitini biz ictimailəşdirdik, 102-yə məlumat verdi, onun ailə üzvləri 102-yə məlumat verdilər. Amma özünü Milli Fədalilər Qrupunun üzvü adlandıran Fuad Muradov elan elədi ki, mən bu oğurluq hadisəsinin arxasında mən dayanmışam və biz bununla bağlı Fuad Muradovu və onunla bağlı polisə müraciət edilməyimizə baxmayaraq Ruslan özü belə deyək, təsdiqləndirilən şəxs qismini gətirildi. Halbuki Ruslanın oğurlanması hadisəsinə görə kim ki məsuliyyət üzərinə götürmüşdü, o şəxs, o qrup məsuliyyət cəlb olunmalıydı. Burada qeyd olunur, belə deyək, üzə çıxan bir absurd gülməli bir məqam bundan ibarət idi və nəticə olaraq da Ruslan artıq Yasamal rayon məhkəməsindən aparıldı böyük ehtimal dünya qədim müəssisəsinə. Bu qədər. Təbii ki, bizim vəkil Cavad Cavadov Ruslanın vəkili qərarın apellyasiya şikayəti verəcək. Bəli, siz jurnalistlər də özünüz müşahidə elədiniz. Biz nəinki saat 11-dən başlanan proses saat təxminən 2-nin yarısına kimi uzandı və bu müddətdə qaça-qaç, qopa-qop bir hadisəsi baş verdi polislərlə biz arasında. Xanım jurnalistlərin sizlərə qarşı, artı fəallarına qarşı dediyim kimi insanlığa sığmayan söyüşlər, əl-qol hərəkətləri baş verdi. Yəni biz dedik ki, bunu eləməyiniz, bunu ictimailəşdirəcəyik, sizin üçün pis olacaq. Hökumətin onsuz da mənfi imicini daha da batıracaqsa, onu məhəl qoyulmadı və son olaraq yuxarıdan göstərir gəldi ki, bəli, sərbəst buraxa bilərsiniz bu fəalları. Yəni biz ərazidən indi yaxınlaşıb, uzaqlaşa bilmişik.